Mən Qarabağ. Azərbaycanın incisi olan Qarabağ. Mən Qarabağ. Çiçik, yaptırın, gəlib sərdin, rəy eylətən Qarabağ. Mən Qarabağ. Nəinki Azərbaycanın, eləcə də dünyanın ən qədim tarixlərindən birinə malik olan Qarabağ. Mən Qarabağ. Azərbaycanın poeziya və musiqi beşiği olan Qarabağ. Mən Qarabağ. Təbiəti ilə, havası ilə, su ilə dillərə dastan Qarabağ. Mən Qarabağ. Natəvanın, bülbülün, Xan Şuşinskinin vətəni olan Qarabağ. Mən Qarabağ. 30 il azadlıq həsrəti ilə bağrı yanan Qarabağ. Mən Qarabağ. Öz xalqının soyqırımına şahid olan Qarabağ. Mən Qarabağ. Bunda minlərlə igidin canından keçdiyi Qarabağ. Mən Qarabağ. Bir gündə min yaş almış, dərdini dərin quyular atmış Qarabağ. Mən Qarabağ. İllər əvvəl uşaq olaraq yola saldığım evlatlarımı igid əskər olaraq qarşılayan Qarabağ. Mən Qarabağ. Yurduma göz dikənin gözünü yandıran Qarabağ. Mən Qarabağ. Hər qarşı yenidən səhlənən Qarabağ. Mən Qarabağ. Yenidən öz gözəlliyinə gözəllik qatan Qarabağ. Mən Qarabağ. Öz xalqını qarşılamağa hazırlaşan Qarabağ. Mən Azad. Abad. Doğma Qarabağ.